Üçləmə günündən hamınıza salamlar. Bəli, podiumdan qabaq kola. Bəli, yarış günü gəlib çatdı artıq. Artıq bundan sonra elə biləcəyimiz heç bir şey yoxdur. Yo motherfucker! Show Day'də hamımıza salamlar. It's Deadpool time, kiddos. Let's go. Short shit for the night. Respect. Short shit for the night. Respect. Yo yo! Hamımıza salam uşaqlar. Yarış günündən hamımıza salamlar bir daha. Bu gün gəldi çatdı artıq yarış günündəyik. Bir dənə siqaret molası verib dostlarımız. Hamısının bir işi var amma hamısı gələcək. Çox qəşəng video olacaq, çox qəşəng hisslərim var içimdə. Allahın izni ilə hər şey əla olacaq. Hazırıq. İndi gedirik Kraskaya. Oradan da bir iki işimizi həll eləyəcəyik. Tələbələrin formu çək eləyəcəyik. Bu arada 5 dənə uşaq yarışa çıxardım. Hamısı ilə ilgiləndim. İnşallah Allahın izni ilə əziyyətimiz yerdə qalmayacaq. Yüzlər də gedib. Artıq keçək video. Deməli, uşaqlar, bu günləri bayramdır. Hamı elə bilir ki, ya Novruzdur, ya Yeni ildir, amma bu günlər nə Novruz bayramıdır, nə də Yeni il. Çünki bu gün aprelin 26-sıdır. Bu gün nə bayramdır? Bodybuilding bayramıdır. Dəstək qüvvəmiz gəldi. Gedirik partlatmağa. Sözümüzü deyəcəyik yenə də həmişəki kimi. Hazır olun, bərk. Bərk gəl. Kəmərləri taxın. Bizə ehtiyacı yoxdur. Camaat kəməri bizə görə taxır. Vuran biz olsun. Bəli. Uşaqlar gəldik Kraskaya, yenə Kraska yaddan çıxır yerdə qalıb. Görək nə edirik. Pis haldan çıxacaq olacaq. Uşaqlar gəldik, çatdıq artıq kameramız da gəldi. Yanımızda qardaşım. Görək onun saçımı falan düzəltdirməliyəm. Kirpiyə oxşayıram. İndi uşaqları gedək formu çək eləyək, bir dənə yerbəyer eləyək, videoqrafımız da gəlib uşaqları qoyaq. Keçək buradan backstage artıq yavaş-yavaş oyun başlayır. So, götürüşə biraz yükləyək. Uşaqlar həqiqətən badam əzməsi alın da, yəni başqa heç nə demirəm. Almayan min peşman. Biraz badam əzməsi. Nəsə çox qəribə hiss eləyirəm, yəni elə bir yarışa hazırlaşmıram. Bu bilmirəm imtahana ya hazırlaşmayanda çox rahat olursan, ya da çox hazırlaşanda belə rahat olursan. Yəqin ki, çox hazırlaşmışıq. Bir çimdik duz. Uşaq duzu zadı kəsirlər, mən kəsməmişəm. Hamı mədəsini doldurur, amma yəni mənasız bir şeydir. Yəni acından ölürəm. Yükləmədə mədə yox, əzələ doldurmaq lazımdır. Gedirik uşaqlar. Yavaş-yavaş backstage-ə doğru. Deyə bilərsiniz, videonun enerjisi biraz zəif ola bilər, amma özümüz güclüyüz. Allah'a əmanət də görək nə olur başımıza nə gəlir. Deyir Allah özünüzü yaxınlaşdıracaq şeylər eləyin. Maşın vurub aşırılır. Yəqin ki, yavaş-yavaş kozları açmaq vaxtıdır. Yarış az qalır. İşimizi görək, görək nə olur. Şu an çatırıq ucu yavaş-yavaş. 6 dəqiqə oradayıq. Gedib dincələk, normalni, istirahət. Amma hələ var vaxtımız. Saat 1-in yarısıdır da hələ. Bir də 5-6 kimi podiumda olsaq, gəlir çıxır. Biraz duz yeyəcəyik. Suyu təmiz kəsdim, 1-2 qurtum içdim. Görək nə olur, biraz yorğunam. Ab havam bəlkə odur. Amma indi dincəlib maksimum enerjimlə çıxmalıyam ora. Enerjimi ora saxlayıram. Yəni yoxsa özümüzü göstərmirik. Sosial media görək YouTube çox maraqlı olacaq. Həqiqi bu günün sonu çox maraqlıdır mənə. Ən əsası gün sonunda steak yeyəcəm yəni. Biraz qarnım doyacaq, amma səhərin yəqin sıfır karbohidrat, çünki Avropaya hazırlaşırıq. Belə bir problemimiz də var. Əlimizdən gələnin yox, əlimizdən gələnin artığını eləyirik. Eləyəcəyik də, davam eləyirik də. Bundan sonra da eləyəcəyik. İş, ixtisas, idman fərq eləmir. Ən yaxşısı. Siz odur ki, yanımda qardaşlarımız var. İndi hamısı işdən çıxıb gələcək. Mənim məsuliyyətimlə çıxıb da, yəni artıq həqiqi insanlar məndən çox şey gözləyir. Form idealdır. Yəni yarışa hələ 5-6 saat var. 5-6 saatda çox şey dəyişəcək. Yəni bu idman çünki əsas podiumda göstərilir. Yəni bu dəqiqə mənim formam yarış qurluğunda olsa, ora çıxaram da, yəni lırt. Görək xeyirlisi. Uşaqlar gəldik, çatdıq artıq arenaya. Birazdan orada olacağıq. Gedək biz dincələk, üçüncü səfər dincələk sözünü deyirəm. Veş-fişlərimizi götürək, tez gəlmişik, yer tutaq. Darıxmışam hə. Həm kraskan ilə, həm burada şeydən ötürü. Yəni birazdan enerjimiz artacaq, özümüzə gələcək. Hələ ki enerjimizi saxlamışıq içəriyə. Yəni biraz soyuqqanlı olun. Uşaqlar artıq backstage-də yavaş-yavaş cəmaat yığılır. Çəkirik, özümüzə gəlirik, astadan dincəlirik, mesajlara baxırıq. Orada çək. Burada da bir 17 kilo vermiş bir işbirliyimiz, tələbəmiz deyək, dost deyək, qardaş deyək. Disiplinli uşaq. O, əzab. Əvət, cəmaat mənə görmək istəyir. Mən populyaram. Özü çəkir, sənə baxır, cəmaat, xəbərim var. Çevir. Mən də Bəhramın məşqçisi. Gətirmişəm Bəhramı. 5-ci yarışımızdır Bəhram. O sənlə hə. Bəhramla bizim 5-ci yarışımızdır. Qaqa ilə də 1-ci yarışımızdır. Qardaşları hazırlayarıq. Əsas işimiz coaching olacaq. Azərbaycanın ən güclü atletlərini inşallah ki mən çıxardacağam. Çünki əsas var ol, var ol. Yəni, ən yaxşı bir ilk yarışımızda onunla belə həqiqətən ilk yarışa görə çox qəşəng qurudu. Görək də çəkirik də özümüz üçün. Vəziyyət bombadır. Bir dənə qalıb biraz yüklüyüb, biraz şəkərdən yüklüyüb, yağı vurub podiuma çıxmaq, başqa heç. Biraz da pamplamaq. Hər şey qaydasındadır. Heç belə quru olmamışdım həqiqətən. Acından ölə-ölə yükləmə keçirdim. Yəni bu yükləmə barəsində də opşi video çəkəcəm. İndi imkan ver dincələk də, ha. Dincələk də, ha. Biraz telefona baxım da, ha. Öpürəm. Çəkiliş eləmək. Çıxaq backstage-dən adam çoxaldı. Çığa çıxdırız çəkməyə. Yəni rejimdir, ki, hamı bilir nə var deyə. Aydını çək. Aydın da yarışa çıxır. Mən də çıxıram yarışa. Müəllim, bir dənə bir şey soruşum. Məncə yükləmədə kola məntiqsizdir. Niyə? Çünki onun qazı diaframı şişirdə bilər. Yəni məncə. Yəni içirsən, diaframı şişə bilər və o Ya yükləmədə kola məncə məntiqli deyil. Necə məntiq yükləmədə kola məntiqli deyil. Necə məntiqli ola bilər? Qazın qaçırdıb içirsənsə, hə. Ola bilər. Amma qazlı qaz içsən, sən də bərk şişkinlik yarada bilər. Meyvə suyu önərirəm. Meyvə suyu. Meyvə suyu. Və belə bir bilgi var. Məsələn, uşaqlar, yetimi sevindirmək lazımdır. Tələbəmə şalvarımı verdim, üzəvranlıq eləyirəm. Və zarafat eləyirəm, gencdir. O çəkən çəkən. Ay, heç nə, Aydın burdadır. Abi, dream teamim burdadır, uşaqlarla, zadla. İnşallah video çəkən də yaxşı bir çempionluq gələcək, vloqlar gələcək. Yəni demək istəyirəm ki, ən yaxşısıyam, ən mükəmməliyəm, yəni, ən estetik, hamısı da, brat, yəni I am better da, başa düşdünüz? The Voice-un sezonu təzə qurtarmışam özü də. Nəsə belə kadr olsun deyə çəkirik. Nəsə ki, özümə gəldim, məsələn, dincəldim, bayağı toparlandım ha bu arada. Bayağı. Dincəlmə yaxşı gəldi. Bayaqdan hə, CD-yə falan çıxım ki, vəziyyət yaxşı olacaq. Görək nə olur. Yəni formamızı saat ba saat dəyişirik, az-az, yavaş-yavaş gedirik. Görək. Ha, bu arada bayağı çox adam var ha, bayağı. Bakın yarısı juniora çıxır onsuz. Nə olsun, biri çempion olur da sonunda. Belə o üzümlə günə düşür. Mən üzüm belə tökməmişdim. ha. Handsome Squidward olmusan, hə? Sarabatsız. Qabaq kamerada. Skeletona dönüb. Skeletona Ha, form üzdən bilinir də, bax Allah'ım olsun. Nə elə açacağım yəni. Dişiniz belə. Dişisi. Səsiniz düşür görə. Ha, düşür. Çək ha qəşəng, sərgüvən. Düşür. Uşaqlar, bura bir link qoyacağam. TikTokda canlı yayıma çıxar, telefonu verəcəm. Girmək istəyən kişi də takip atıb canlı izləyə bilər. Bu linkimizi çəkək. Ayağım, bu ayağım, yenə ayağım. Yəni ayağım. Tamam. 2026 Master Bodybuilding kategorisinde galip adını kazanan Power Gym Sumgayıt temsilcisi. Ora Bəhramın şəklini yığmaq lazım. Eşidirsən? Qabıq varsa yer yesin, qabıq da yeyir. Çox bir çox. Hə, Elvin Cəfərquliyev oxşamır kopya. Elvin oxşuyur. Saçımı qalanına and olsun Elvin Cəfərquliyev. Elçin ağa dadaş. Sumqayıtda Türkan tanıyır. Vaxt gəldi. Sən də az başlayırsan, 76. 74'e kadar Junior hazırlaşın. 74-ə qədər hazırlaş. 76. 80. 20-25 dəqiqə səhnədəsin. 20-25 dəqiqə səhnədəsin. Bəs eləyir. Mən buradayam da. Bəhram geyinmiş olsun. Dəsmal kimi də var. Sən də dəyiş. Dəyişin vaxtınızdır. Bu vaxtı Şey, səfər yaratan şey. Dəyiş. Tez deyil olsun. Kim çıxır? Hələ şey, Baddan sonra 74-ə qədər Bir dəqiqə, şortkın arxasında nə yazılıb? M Aydın, müəllim Aydın. M Aydın. Məmmədzadə Aydın. Çiyindən başlayıram. Uzaqdan mısın? Həri. Nikoş. Şort. Nihat. Şortu geyin yavaş yavaş. Ya şortu geyin yavaş. Sneakers giyəcəm. Hə? Yox, ha, neyini Qolbu qaldı. Şey, Tamam, harikini zaten yok. Sən qoy. Nə tualetə dəyim gəlmir. Uşaqlar, mən burada canavar tapmışam. Daha heç nə vurma, please. Çön, çön. Uşaqlar az qalır. Çox qəşəng hiss edirəm evdə. Ha, zordur hər şey. Az qalıb. Çox bomba hiss edirəm. Gəl bu yaddan çıxarma. Bu səfər necə çıxacaq bir şey bilmirəm həqiqətən. Çəkərsən ha. Canavar! Yad baxın sən yad. Sən 74-ə qədərsən də. Qəşəng. Maşallah. Başım qaldı, başım qaldı, başım qaldı. Sən motorsan. Yox, lazım qoy onu yerə, qoy onu yerə, qoy onu yerə. Qas bunu. Panat da değil bu. Otur bir dənə mənə verin dostum. Otur bir dənə verin orada. Nə? Bir dənə mənə ver, bircə dəqiqə. Gözlə. Allah, Allah. Normal yerlədə onu. Qəşəng, qəşəng, qəşəng. Normal yerlə onu. Yüklə, tələsmə sən heç nə, yüklə. Çinləri işlə. 46 Çingiz. Saxlama onu, saxlama. Yandı işlə. Babanın yeri, babanın oğlu. 46 Çingiz. Arxa çinlidir. Lazım deyil arxa çinli. Heç bir yaxşı yerə dolmuşam. Onu qoy yerə, onu qoy yerə. Saç Mənə bax. Hər şey bombadır. Hər şey. Pilləkənin yanında, pilləkənin yanında. Maq işləsin, acıman eləyib çıxarsın. Başqa heç nə. Sörtləyən gözə. Sən yavaş yavaş. Sən çox. Qardaş, kubok verin çıxan gedəndə nə? Biz bu qədər vaxt niyə itiririk biz burada? Yəni bilinir də kubok kimdədir. Hər şey bomba kimi. Başlayın pampa. Başlayın film. Mən çıxıram. Tələsmə, əhsən. Yuxarıda dur. Gəl biraz çək, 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 çək. O bütün görünsün. Hə? Ya. Все, da bir şey qalmayıb. Kişilərə pamplamaq. Küşüyə maraqlıdır. Yaxşıdır. İdeal. Həqiqi. Özüm TRT BGS. 1 2 2 3 Əla. 4 Təzədən qayıtdıq. Əla. Yaman bir dənə. Rüfət Hacıyev, Mental Team, Hüseyin Kazımov, Big City, Səfər Allahverdiyev, King Fitness, Elfan Ağayev, MV Fitness, Nicat Rasməmmədli, Tempo Fitness. Davay Bəhram! NFC. Qəşəng Bəhram! Qəşəng! Qəşəng Bəhram! Əla! Qəşəngsən Bəhram! Otur presə. Əla Bəhram! Qəşəng! Bəhram! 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 Rahat sözü mən vaxt deyib, belə çıxırmaq Bəhram. Qurban olsun. O əksinə çevir də. Belə bir tərəfə. Nəzər alırsan, hə? Sumkadadır. Əhməd Sumqayıt, Həsən Səfərli, Titançı, Bəhram Xəlilov, Qəşəngsən Bəhram! Hüseyin Kazımov, Big City, İsfəndiyar Teymurov, NFC. Qəşəngsən Bəhram! Qəşəng. Əla! Qəşəngsən Bəhram! Həsən nəfəsini qəşəng boşalt. Qəşəng! Əla! Rüfət Hacıyev, Mental Team, Qəşəngsən! Qəşəng. Bəhram! İkinci yer, Ironman Sumqayıt təmsilçisi Nihat Qaracayev. Qəşəngsən! Qəşəng! Bəhram! Canavar! Qəşəngsən! Canavar Bəhram. Qəşəngsən Bəhram!